Tezliklə Şuşaya turist səfərlərinin başlanması planlaşdırılır. Bu barədə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Azərbaycan Turizm Samitində məlumat verib. Bildirib ki, artıq işlər yekunlaşmaq üzrədir. Hazırda işğaldan azad olunan ərazilərimizin turizm potensialı qiymətləndirilir. Qurumun rəsmisi turizm sektorunda hər il orta hesablan 20% artımın gözlənildiyini də deyib. Fuad Nağıyev bundan başqa qeyd edib ki, 2026-cı ilə qədər Azərbaycana gələn xarici turistlərin illik sayının 4 milyona çatması planlaşdırılır. Yerli turistlərin illik sayı isə 6 milyon olacaq. Turizmə xərclənən vəsait 4 dəfə artaraq 11,2 milyard manat olacaq. Bunun 49%-i xarici, 51%-i isə yerli turistlərin payına düşəcək. Sədr ölkədə fəaliyyət göstərən otellərlə bağlı problemlərə də toxunub. Əsas diqqət çəkən məqam müraciət sayının 150-dən çox olmasına baxmayaraq cəmi 44 otelin 5, 4 və 3 ulduz dərəcəsinə layiq görülməsidir. Bunun əsas səbəbi müraciətlərin çox az hissəsinin qoyulan tələbləri ödəməsidir. Hətta bəzi müəssisələr yerləşmə vasitəsi üçün ən sadə şərtlərə əməl etmədən layiq olduqlarından daha yüksək ulduz dərəcəsi üçün müraciət edirlər ki, nəticədə hər hansı uyğunluq nişanı ala bilirlər.